Bir nəfər məndən soruşdu ki, Lütfiyar müəllim, çox şirin avazın var. Ancaq hərdən birdən elə mahnılar oxuyursan ki, onu başa düşə bilmirəm, anlamıram ki, orada nə demək istəyirsən. Dedim, məsələn, nəyi? Dedi, yar bizə qonaq gələcək. Dedim, dedi ki, deyirsən ki, yar bizə qonaq gələcək. Bilmirəm, nə vaxt gələcək. Bəlkə sabah gələcək. Dedim, mənim əzizim, mənim iki gözüm, elə o mahnını səndən ötəri yazıblar. Dedi, niyə? Dedim, çünki 170 il, o vaxtı 150 il idi. 150 il bundan əvvəl, bundan qabaq. Arazın o tayı bu tayından ayrı düşəndə o sözü deyiblər. İki yerə bölünəndə bir xalq o sözü deyiblər. Çünki o sözdə böyük bir məna var. O sözdə böyük bir hikmət var. Onu gərək dərk edəsən. Yar bizə qonaq gələcək. Yəni, mənim xalqım birləşəcək. Amma bilmirəm, nə vaxt birləşəcək. Bəlkə sabah birləşəcək. Bilmirəm nə vaxt gələcək gülüm söz verib sabah gələcək yar bizə qonaq gələcək balam bilmirəm nə vaxt gələcək gülüm bəlkə də sabah gələcək Bilmirəm nə vaxt gələcək gülüm, bəlkə də sabah gələcək, yar bizə qonaq gələcək balam. Bilmirəm nə vaxt gələcək gülüm, söz verib sabah.